Kupçalı mənzil. Bax, bəs eləyir. Paket kupça yerində 3 otaq. Qəşəng, həyəti zat da hamısı yerli yerində. Qardaşımız sizə ev təqdim eləyir. Bax, ürəyin istəyən. Girən kimi bir dənə qoxulanı tək və nəzərinizə çatdırıram ki, kupça paket, torpağın və evin kupçası, həyəti də var. İndi sizə ekskluziv göstərəcəm. Bir dənə zəhmət olmasa hamam sanuzeri də çək. Baxın, səliqəli, yaşayışlı olan mənzilimiz. Gəl bura. Bir dənə belə bir otağımız var. Görə qəşəngdir. Bax, səliqəli və nəzərinizə çatdırıram. Evdə gördüyünüz bütün əşyalar yerli yerində qalacaq. Hər biri, hər biri. Gəl bura, Kərbəlayı. Buranı da çək. Bir dənə də yataq otağımız buradadır. İndi sizə fərqli, fərqli. Tureski stil deyirlər ha. Gəl bura. Bizim zalımızdan evimizin həyətinə necədir? Həyətimiz evimizin arxasında təyin olunub. Buyur Kərbəlayı. Çək buranı da. Bu da bizim həyətimiz, gülümüz, çiçəyimiz, bağımız, bağçamız. Qardaş, ürəyin istəyən, gözəl, qəşəng, səliqəli evimiz. Və Kərbəlayı, gəl indi, gəl indi. Qiymətə bax. Kərbəlayı, səni nəzərə çatdırıram. Bu evimiz 3 otaq, tam full təmir və gördüyüm bütün full şəkildə bütün əşyalar verilir. Paket kupça, qardaş, kürsülü ev, həyəti, bağı, bağçası yerli yerində. Qiymət isə start qiyməti 66.750 manata, möhtəşəm, lap 50-ni də mən çıxıram. 66.700 manata qardaşım mənim. Gəlirsən bu evi götürürsən. Kupçası sənədi, sönədi, hamısı yerli yerindədir. Ünvan hardadır? Milyonərlər məhəlləsində.